Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərində çox gözəl bir yerdə yeni tikili 12 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 87 kvadrat olan 3 otağa düzəlmə təmirli mənzil təqdim edirik. Mənzil haqqında sizə məlumat verim. Dəhlizindəyik. Burada giriş qapısını görürsünüz. Belə bir dəhlizi var. Ve ev hakkında, otaqlar hakkında size etraflı məlumat vereyim. Bina tam yaşayışlıdır, iki işlək lifti var. Bu gördüğünüz qonaq otağımızdır. Belə bir qonaq otağımız var. Qonaq otağından balkona çıxış var. Su qaz ışığı daima var. Burada bizim mətbəx yerləşir. Belə bir mətbəximiz var. Geniş mətbəximiz var. Mənzil dayanacağa, məktəbə, bağçaya yaxın yerləşir. Burada ikinci bir otağı sizə göstərim. Belə bir yataq otağımız. Burada isə uşaq otağımız yerləşir. Çox gözəl təmir olunub. Döşəməsi laminatdır. Divarlar dekorabı ilə işlənib. Kombi xətti çəkilib. Ümumi sahə 87 kvadrat. Qiyməti 78 min manatdır. Burada dəhlizdə şkaf yığmaq üçün yer saxlanılıb. Sanitar qovşağı. Aksesuarlar hamısı yerinə quraşdırılıb. Belə bir sanitar qovşağımız var. Metlaq olan hissələr isti döşəmədir. Xatırladıram, 12 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsində ümumi sahəsi 87 kvadrat, qiyməti 78 min manatdır. Sənədi müqavilədir, sənədləşmə xərcləri qiymətə daxil 78 min manatın içindədir. Mənzil haqqında ətraflı məlumat almaq istəsəz, elanın altında telefon nömrələrimiz qeyd olunur. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Sizin də satışda çıxan evləriniz varsa bizə müraciət edə bilərsiniz. Bugünə bu qədər. Sağ olun.